bitir, irimi tekstimin içinde yok bir rhyme primitiv. Ama yenə bilinmirik, ilim-ilim, itib bu tipdə rap minirde bir olur, bax vəziyyət kritikdir. Birin bilir, birin bilmir, dilim dilim bölüb bu takta düzürəm üstünə minib free bitir. İrin-irin bədənim inər tərəfi, baş qəhrəman özüm ama hiss edirəm mən ölmədən film bitir. Birin-biri hesab bu ritmimi tutanlara hər verse-də yaşadıram ölüm kliniki. Ötür BIC-i ya kritikdir, bu nə qrip idi, frhyme saf bədəni və altı saatlıq LSD trip idi. Vəziyyət kritikdir.